Assalamu alaykum qadrli tələbələr. Bugünkü mövzumuz bollar psixologiyası fənninin başqa fənlərlə əlaqəsi. Rejələrimiz 1-ci bollar psixologiyası fənninin başqa fənlərlə əlaqəsi, 2-ci rejəmiz isə bollar psixologiyası nəzəriyyəsi və əməliyyatı. Bolalar psixologiyası fənni bir neçə fənlərlə əlaqədə iş alıb barədi. 1-ci fəlsəfə bilən, 2-ci pedagogika bilən, 3-ci tibbiyat bilən, 4-ci ümumi psixologiya bilən, 5-ci ictimai psixologiya, 6-cısı isə yaş psixologiyası bilən əlaqədarlıq qıladı. Fəlsəfə və bolalar psixologiyasının əlaqədarlığı. Fəlsəfə təbiət, cəmiyyət və insan tərəqqiyyatının ən mühüm qanunları haqqındakı fən. Fəlsəfə qanunları başqa fənlərin şu cümlədən bolalar psixologiyası fənninin qanunları olub hesablanır. Məsələn, fəlsəfə qanunları arasında dialektika təlimatının 3 qanunu qarama-qarşılıqlar birliyi və kürəş miqdar özgərişlərinin sifət özgərişlərinə ötüş imkanını inkar etiş qanunları əsasi urunu egəlləydi. Pedagogika və balalar psixologiyası. Pedagogika təlim və tərbiyə qanunları, metod və usulları haqqıdakı fən. O təlim və tərbiyənin maqsadı və vaqiyyələrini onların şəxs tərəqqiyyatı və cəmiyyət hayatdakı urunu açıb verədi. Pedagogika və psixologiya fənlərinin insanga təlim və tərbiyə biriş sahəsindəki həmkarlığı çukur tarixə egədir. Öz dövrədə məşhur rus pedagogu Ushinski pedagogika bərkəmal şəxs tərbiyəsinin rejəsini işləb çıxış üçün insan haqqıdakı bərcə fəllərinin yutuqlarına təyənişə kirəkliyi. Bu fəllər arasında zero psixologiya mərkəzi urun egəlləşini təkidləgən idi. Balaga təlim və tərbiyə birişki ayıd vazifalarını xəl etişdə pedagogika qanday qılıb təlim tərbiyə biriş kirəkliyini aysa, psixologiya nümücə aynan şunday qılış kirəkliyini anıqlaydı. Məsələn, pedagogika məktəbkəçə yaşdakı balalar təlim və tərbiyəsi də oyun usullardan faydalanış gərəkliyini təkidləydi. Psixologiya isə bunun səbəbi uşbu yaş dövrədə oyun yetəkçi fəaliyyət ekəlliyini çüntürədi. Tibbiyat və balalar psixologiyası. Tibbiyat insan salamətliyi və kəsəllikləri, kəsəlliklərinin olduğunu alış və onlarını davalaş, şünindik salamətliyini müstahkəmləş haqqıdakı fəndir. Tibbiyat və psixologiyanın üzərə xəmkarlıq nəticəsində psixosomatika, psixologik amillərinin salamətlikə kəsəlliklər kelib çıxışıqa təsirini örgənədi. Bolalarda uçraydıgan köpkine kesellikleriniin mənbəyi psixologi karakterge ege. Məsələn, tatqiqatlarının körsətişçe bronxial asma bilən ağrıgan kesellərinin köpçiligi de bolaligi de otonalar emosiyalarını irkin ifadalaş təşəbbüs körsətiş imkaniyyətlərini çigərələgənlər. Ümumi psixologiya və bolalar psixologiyası. Ümumi psixologiya ümumi psixologik qanuniyyətlərini və psixologiyanın nəzəri təmayillərini, əsasi kateqoriyalarını, metodlarını öyrənmək üçün nəzəri və eksperimental tədqiqatlardır. Məsələn, ümumi psixologiya təfəkkür fəaliyyətinin xüsusiyyətləri, təfəkkür türləri və operasiyalar haqqındakı ümumi təsəvvürlərini hasil qıladı. Bolalar psixologiyası isə türlü yaş basqıçlarda təfəkkürün qanday xüsusiyyətlər kəsb etişib, təfəkkürün qanday rivajlanışını öyrənədi. Bunda əlbəttə ümumi psixologiyada təsəvvürlərge təyənədi, onun metodlar və kateqoriyalardan faydalanadı. İctimai psixologiya və bolalar psixologiyası. İctimai psixologiya psixologiya fənninin tarmağı olub, İnsanların ictimai qruqlarga mənsubligi bilən təqazalangan xalda xulq-ətvar fəaliyyətini şünündük, şu ictimai qruqlarının özünü əngləşi bilən şüqullanadı. Bolalar psixologiyası bola psixik tərəqqiyyatını öyrənərkən əlbəttə bolalar qruqı, bu qruqda bolalar ortasında əməlgə aşıqçı münasəbətlərini itibardan çətdə qaldırmaydı. Bolalar psixologiyası aynıqsa bolanın tingdaşları və kəttələr bilən bolgan mülaqat və onun bola ruvajlanışıqə təsirlərini öyrənişikə əlaqıda itibar qaratadı. Bolalar psixologiyası fənninin yaş psixologiyası tərkibidəki urnu. Bolalar psixologiyası yaş psixologiyası fənninin bölüm biridir. Yaş psixologiyasının şu cümlədən bolalar psixologiyasının psixologiya fənindən başqa tarmaqlardan farkı şundadır ki, o psixik hadisələrinin özünü emas, bəlkə rivajlanışını və yaş bilən bağlı rəvişdə öz yerini tədqiq etdi. Uşbu müammoları xəl etmək üçün insan həyatının hər bir basqıcında
bolalikda, o'spirinlikda, yetuklik va qarilikda uning psixikasidagi o'zgarishlarni chuqur o'rganishni talab etiladi. Ayrim hollarda bolalar psixologiyasiga sinonim sifatida genetik psixologiya tushunchasi ishlatilmoqda. Bu holat to'g'ri deb baholash mumkin emas, chunki genetik psixologiya psixik jarayonlarning paydo bo'lish va rivojlanishini o'rganadi. Yosh psixologiyasining bugungi kunda eng muhim muammolari quyidagilardan iborat. Birinchi, turli psixofiziologik funksiyalarning yoshga oid me'yorlarni ilmiy jihatdan asoslab berish. Ikkinchidan, individ shaxsining yetuklik mezonlari va namunalarini aniqlash. Uchinchidan, hayotning turli bosqichlarida insonning real va potensial imkoniyatlarini qanday bo'lishini aniqlash. 4-chi, inson hayotining dastlabki bosqichlari uning kelgusidagi taraqqiyotida qanday rol o'ynashini tushunish va ilmiy bashorat qilishdan iborat. Bolalar psixologiyasi fanining nazariy va amaliy vazifalariga quyidagilar kiradi. Turli yoshdagi bolalarga xos bo'lgan psixologik xususiyatlarni, ya'ni bolaning idrokiga, sezgi tuyg'ulariga, diqqatiga va xotirasiga, nutqi va tafakkuriga, xayoliga, irodasiga xos xususiyatlarni o'rganish. Keyingisi, bolaning psixik taraqqiyotiga faol ta'sir qiluvchi omillarni aniqlab berish. Uchinchidan, turli yoshdagi bolalarning rivojlanishiga xos bo'lgan qonuniyatlarni o'rganadi. To'rtinchidan esa bola shaxsiga xos bo'lgan psixologik xususiyatlarni o'rganadi. 5-chidan bolani maktab ta'limiga tayyorlaydi. 6-chidan maktabda muvaffaqiyatli o'qish uchun bolaning aqliy rivojlanish jarayonlarini faollashtiradi. 7-chidan ta'lim-tarbiya jarayonida bolaning mustaqil ijodiy faol tafakkurini shakllantiradi. 8-chi, ta'lim-tarbiya jarayonida bolaning maxsus qobiliyatlarini shakllantiradi. 9-chi esa ta'lim-tarbiya ishlarining psixologik mazmunini ochib berishdan iborat. Bolalar psixologiyasi nazariyasi va amaliyoti. Psixologiya fani nazariyasi va amaliyoti ajralmas birlikni tashkil etadi. Albatta, ular o'rtasida muayyan farqlar mavjud. O'rtadagi farqlar ularning maqsadlari, konseptual apparati, metodologiyasi va ular doirasida amalga oshiriladigan chora-tadbirlarda yaqqol namoyon bo'ladi. Nazariy izlanishlarda qo'llanilayotgan metodlarning ishonchliligi, validligi, reprezentativligi muhim ahamiyat kasb etsa, amaliy psixologiyada bular asosiy rol o'ynamaydi. Shunga qaramay, bola psixik taraqqiyotiga xos qonuniyatlar va nazariy bilimlarni egallabgina haqiqiy professional mutaxassis psixolog tarbiyachi bo'lib yetishishi mumkin. Qadrli talabalar, bugungi mavzumiz shulardan iborat edi. Qolgan ma'lumotlarni amaliy mashg'ulotlarimizda to'ldirib o'tamiz. Keyingi darsgacha xayr.